Saatlı polis rayonu Mustafabəyli kəndində də əməliyyat tədbirlərini həyata keçirib. Nəticədə kənd sakinlərindən biri narkotik tərkibli bitkiləri əkib bezərdiyinə görə həbs olunub. Saatlı rayonlu Mustafa Bəyli kənd sakini narkotik tərkibli bitki əkib becərdiyinə görə polis tərəfindən saxlanılıb. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Elnur Gülağa oğlu Qəhrəmanovun çətənək yolları əkdiyi məlum olub. Saxlanılan şəxs həmin bitkiləri gizlətməyə çalışsa da polisdən yaxa qurtara bilməyib. Onun həyatyanı sayəsində və evindəki dipçəkdə becərdiyi 27 ədəd çətənək yolu aşkarlanaraq polis tərəfindən götürülüb. Qəhrəmanov Elnur Gülağa oğlunun həyatyanı sayəsindən, daha doğrusu evin arxasında əkdiyi 20 ədəd narkotik tərkibli çətənə bitkiləri və eləcə də evində 5 ədəd dipçəkdə yetişdirdiyi 7 ədəd yenə də narkotik tərkibli çətənə bitkiləri aşkar olunaraq götürülmüşdür. Bir dəfə məhkumluq həyatı yaşayan Elnur Qəhrəmanov əməlindən peşman olduğunu dilə gətirib. Sen iyi gittin de daha iyi tanıdım. Her şeyini de önüne söyledim de o aklımda. Seçmeye söyledim. Eşte mi olacağız da dedim. Faktla bağlı cinayet işi açılıp araştırmalar devam ettirilir. Elnar İbrahimova, Mirel Ekber Hüseyinov, Saatlı.